Yani onu Anladım siz. alabilirsiniz. Şey, Han Oğlan'da da var, kitap evimde de var. Yaxşı kitaptır. Biz onu elə fikirləşdik ki, biz söhbət eləyəndə kiminsə bu söhbətdən yararlanması ola bilər. Çünki mən gənc olanda, əsasən gənclər üçün lazımdır bu. Mən gənc olanda yetişmiş ziyalıların söhbətlərinə qulaq asmağı sevərdim. Belə prosto qulaq kəsilərdim ki, onlar danışsınlar, mən qulaq asım. Ya ümumiyyətlə nə danışır? Çünki biliyi kitaptan almaq olmur. Bu çox ilginc bir şeydir. Ben bunu gec başa düşdüm. Canlı Biliyi, söhbət lazım. ha, biliyi bilik insanından alırlar. Ona göre heç vaxt kitaplar canlı müəllimi, ünsiyyəti əvəz eləmir. Mən mesela fəlsəfə haqqında o qədər şeyler okumuştum. Asif Otay'a rast gələndə dedim, de, bak nöqtələr buradadır. Şişsən. Onlar əvvəl deyibsə, mesela 10-15 il mən yoga ilə məşğul olmuşam. Bir Amerikalı var idi, bir qadın, onun yoga kitabı var idi o vaxt Sovetlərdə. O kitabı bütün öyrənirdim, nə bilim, bu asanaları, zadı, oxuyurdum rus dilində, nə anlayırdımsa onu. Rus dilini mənə bir şey yaxşı bilirdim. Ki necə bunu eləyirlər, hər şeyi də yanlış yapırdımmış. Hər Onlar şeyi, yapırmış. Ya mən siz. hər şeyi yanlış eləyirdim və bunu bilmirdim. Kursa gedəndə birinci gündə anladım bütün səhvlərimi. O müəllimin danışmağına, bir iki göstərməklərinə, bir önəmli ipucları verməsindən sonra dedim, ayda bunu kitab verə bilmir axı. Yoga nədir? Yoga yani mənəvi bir şeydi, Yoga, prosesti. Şərqin keşfelediği en mühteşem bir sistemdir desem yanılmaram. Bu hem manevi hem fiziki sağlamlığı birleştiren bir kompleksdir. Bu aslında Vedalarda var idi yoga, sonra şeyde olubdu. Bhagavad Gita'da yoga hakkında danışılır. Ondan sonra Dhyana adıyla Budizm'de danışılır, meditasiya hissəsi. Sonra buna Patanjali deyəsən eramızın ikinci əsrində falan, yoxsa eradan əvvəl səhv eləyə bilərəm. Patanjali buna bir çəki düzən verir və sistemləşdirir sanki. Mənası Allahla qovuşmaq deməkdir yoganın. Tanrı ilə qovuşmaq deməkdir. Bunların bilgileri sonra sufilere de geçir. Tesevvürleyebilirsem, sufilerin o bütün o teknikaları var, sema falan, hamısı yoga teknikalardı. Onu onlar önce keşfelemişler. Ben öyle gel, sufizm Müslümanlar Hindistan'a gelip çatandan sonra yarandı. Buradan o bilgileri götürdüler şeyhler. Dediler, aha aktardığımız da buydu bizim. Hindistan'ı Arabiler gidip Hindistan'a çıkabilir merhaba. Tabii ki Müslümanlar Ha. çıkıyorlar da, Türkler, Tamam. Baburlar geri çıkıyor. Ekber Şah, o Hindilerin en meşhur şahlarından birisi olur. Çok sevimli şahlar olur onların hem de. Sonra Tac Mahal'ı falan kimler tikip onlar için? Tac Mahal, İslam dünyasının gözüdür. O arşitektura incisi. Onu Müslümanlar tikip de Hindistan'da. Ümumiyyətlə, üç dinin üçü de Hindistan'da çok geçen kaynayıbdır. Sadece Hristiyanlık biraz çok uzak oldu ama Hristiyanlık da kök attı orada Hindistan'da. Bir büyük bir tezahürler təəssüf ki vermese de Hinduizm, Budizm ve İslam ve Hristiyanlık hamısı kaynaşır orada. Çünkü Hindiler çok istedatlı ruhani bir halktırlar. Ha, o yogada da indi qayda o söhbete. Yogada da elə bir ki temizlenme teknikaları var. Həm nəfəs təmizlənmələri, pranayama, bədən təmizlənmələri, deyək ki, elə asanaların kəndisi, o şeylə, pozalar ki var, ha. Onlar elə bir ki, əzələləri təmizləyir, bədəni təmizləyir, qalıq enerjilərdən, sıxıntılardan falan. Peki, bilirsən, yorğunluğun özü də bir informasiyadır. Yorğunluq informasiyadır, əzələdə ilişib qalır. Təsəvvürün ki, sənin bədənində informasiyalar dolaşır. Yoga bundan çıxış edir. Ki, məsələn, gəldin indi tutan yolda, birisi sənə çəp baxdı,
O birisi ayağı tapdaladı. Ne bileyim, birisi neyin adıydı, bir sen de avtobusda ile söhbətler olur ki, birden şoför halaya tepki vurur, itiyelir, salır yere. Yani Evet. stresti de, insanlarla ünsiyette olmak stresti. Ve bunları sen topluyorsan, lap sana bunun dahli olmasa bile sen topluyorsan, sonra gelsen konsantre olabilmişsen yüksek materyaya, özve konsantre olabilmişsen. Çünkü çirklenmişsen o psikolojik kirlen. O kir de hiç yere gitmiyor. O girir informasyon olarak sen bedeni ve başlıyor dolaşmaya. Mesela biraz keçenden sonra kiminse beli dongar olur yaşına. Biraz keçenden sonra insan kökəlir, ya bilmirəm ne hala düşür. Əzələləri atrofiye olmaya başlayır. Ha. Yani o negatif informasiyalar insan bedeninde dolaşır. Ve o informasiyaları sıfırlatmadan sen Tanrı'ya zikredemezsin. Yoga ondan çıkış. Yoga seni zikre hazırlayır. Ele bir ki yuyup temizleyir. Ona göre yoganın bütün şeyleri, aşamaları hamısı temizlenme kriya niteliğindedir. Sonra da ciddi kriya teknikalar var ki onu sir olarak saklıyorlar. Ele böyle yaymırlar. Ama sufiler bunu bilirler. Yani dünya üzere bulgular gelir. Kenardan bakan da bir böyle eybecer görünür bu teknikalar. O şeyi görmüşsünüz mü bir şeyde? Dede Korkut, şey Dede Korkut diyorum. Deli Kürde, Audu, Melas, o oynayla, Allah, Allah, Allah. Ha, o temizlenme teknikası da hamısı. Sadece orada böyle eybecer şekilde takdim edipler. Yani Onlar. bakanda bile eybecer de görünür o şeyler. Kenar göz için. Ama o stres atma temizlenme teknikalarından birisidir. Ele bir ki Onu daha çok ben tarikatlarda falan görmüşüm. O Tarikat adını koyarlar tarikat. Tarikat ne demekti? Mektepler demekti de. Yani yol demekti tarikat. Mesela bir tarikat bu teknikadan istifade edir. Osho'nun tarikatında tutalım. Onun adı Dinamiçiskaya Meditasiya idi. Mesela sufilerin birinde sema deyirlər. Ne o birisinde xixa deyirlər. O birisi adına zikir deyir ki gözəl görsün. Cemaat ilişməsin diye. Ne bileyim şeyler Şeyh Şamil'in müridizminde orada da zikir adlandır. Kaçırlar. Ha Allahu Allahu Allah. Görmüşsen onların o kaçışlarını. O çok güçlü temizlenme teknikasıdır. Adam çocuk gibi olur ondan sonra. Lağlamıyorlar, kenardan şeylemiyorlar. Ama o teknikalar bütün sufi mekteplerinde farklı varyasyonlardan olur. Onun hamısı neye esaslanır? Oksijen zehirlenmesi yaradır nefesine. Çok farklı değişik ritimlerle oksijen zehirlenmesi yaradırlar. Beden özünü ele bir ki kusur. Bütün psikolojik kirlerini kusur. O bir megamda sanki uçur. Şuur hakikaten de uçur sanki. O oksijen zehirlenmesinin neticesinde. Şuur uçur ve o temizlikte sen öz şuurunun yeni yeni üfüklerini görmüş olursan. Sen bir başka menevi görmüş olursan ki bazen insan 50-70 yıl yaşayır o haliyle rastlaşmış. Ancak klinik ölüm falan geçirse yaşayabilir o halı. Ve o onun üfüklerini, idrak üfüklerini genişlendirir. O temizlik hissi. Ki ağıl durur hardasa. Ağıl durur ama şuur kalır. Ve o hal çok böyle güçlü bir, derin bir yaşantı verir insana ki o idrak proseslerine tamamıyla yeni bir yön verir. Tamamıyla yeni bir yön verir. Ona göre yoganın bütün aşamaları en sonu meditasyadır da. Sadece oturmak sakince. Meditasyaya hazırlıktı ki meditasyada artık şuur Tanrı ile özünü bağlayır o ebedi temizlikle, huzurla bağlayır. Huzur çünkü Ali hakikat huzurdu. Huzuru derk edir. Şimdi mesela her meditasyon eden büyük filozof falan olmur tabii ki. Çünkü o huzuru tercüme eylemeyi bilmir çoğu zaman. Ama mütlak her meditasyon eden daha sakin, daha köklü, daha samballı adam olur.
Yani meditasiya insanı daha xoşbaxt edir. Yoglar bunu kəşf ediblər və bütün şərq dinlərində, ya Hind və Çin dinlərində yoga elementləri mütləq vardır. Və sufizm vasitəsilə İslam'a da gəldi o. Kabala'da da var bildiyim dərəcədə Yahudilikdə. Kabala? Yahudiliğin mistik kanadıdır. Hasidizm, Kabala. Bunlarda da olmalıdır. Yani çok ciddi, meşhur. Mahiyyətcə musiqi və rəqsin ilə bir şeydir. Yani rəqs də deyək ki, spontan təmizlənmədi də. Bir de görsən ki, adam normal adamdır. Çıxdı musiqi düşdü ruhuna. Başladı meymun kimi oynamağa. Özü də bir niyə eləyir bunu? Emosiyalar çıxır bundan, çıxır. Yani intellektual şey yoxdur. Sən niyə rəqs edirsən? Başlayırsan. Eğer insan rəqsdə özünü itirirsə, bu fenomenal hadisədir. Yox, belə, məsələn, mənə təvət edirlər, çıxıram yalandan belə əllərimi şey, çıxıram edirəm, rəqs edirəm. O ayrı, o xala xətir qalmasın rəqsidir. Ama o bir de, bir de insanlar mesela halalar olup böyle kaybiliyorlar özlerini o rəqsin içinde. O fenomenal hadisədir. Orada o elevi ki bütün alt şuurunu tökür rəqslərə. Təmizlənir. Və bir de görürsən Azərbaycanlıdır, Afrika rəqsləri oynayır halaşqa. Seçim meymun gibi. Yani o onun təbiəti çıxır. Ona belli olur ki o Afrika rəqsləri de təbiiliyin içindən çıxır ha. İnsan təbiətinin içindən çıxır. Çünki o dəlilik kimi hopur insana. Bilmirəm oxumusan mı ya filmi görmüsən mi? Greg Zorba deyən bir şey var. Kitab var. Sonra filmini də çəkdilər. Anthony Quinn oynayır orada baş rolü səhvləmirəmsə. Orada Greg Zorba'nın dərdi başına vuranda çıxıb rəqs edirdi. Yası düşəndə çıxıb rəqs edirdi. Qədim əsərdir, yoxsa müasir bir 20-ci əsrin əvvəllərinin əsəridir. Filmdə əsəri eşitmişəm. Filmdə var, mən 60-cı illərin filmidir. Greg Zorba möhtəşəm deyil. Dünya kinosunun şedevrlərindəndir o əsər. Greg Zorba. O nəsə Avropanın hansısa ölkələrindən birini Yunan Zorba'da. Yunandır. Yunandır. Grek Yunan demək. Qırk sorba. Araşdır, o internetdə var. Aha. Yəni insan o rəqs eləyəndə bitlərini tökür də, mənəvi bitlərini tökür və daha refresh vəziyyətdə olur. İnsan da refresh vəziyyətdə olmayanda, o relax vəziyyətində olmayanda o dərin ola bilmir. Siz fikir versəz, müdürklüyün açarı relaksasiya. Mən nə qədər məsələn müdrik görmüşəmsə, onları daha relaks bir adam kimi görmüşəm. Düz Asifata danışanda belə gərgin danışırdı, çünki o şey məqamında idi. Nədir onun adı? Döyüş məqamında idi. Qorxurdu, öldürərlər onu. Məsələ, gərginlik var demiş o, onun çıxışlarında çoğu zaman. Amma inan ki, o həqiqətlərini çox relaks bir vəziyyətdə dərk edirdi. Relaks bir ölçü. O relaksı dərk eləməyən heç vaxt dərinliyə getmir. Ona görə yoga relaksasiya şeyini, sənətini öyrədir. Total relaksasiya da şuurun, bədənin, nəfəsin təmizdir. Məsələn, necə deyim, bax bu İnsan nəfəsdə qalır. Məsələn, mən dedim, bədəndə qalır. İnformasiya nəfəsdə də qalır. Məsələn, uşaq görsən ki, ağlayıb, sonra içini çəkə-çəkə nəfəs alır. Ağlamaq qutarıb, amma bir xeyli müddət içini çəkə-çəkə nəfəs alır. O içini çəkə-çəkə nəfəs alma ritmikası hopur onun nəfəsinə, nəfəsindən şuuruna. Çox dərin bir şəkildə yazılır, informasiya qalır. Sonra o dünənindən çıxış edir. O heç vaxt fabrik ayarlarından çıxış eləmir. Yoga fabrik ayarlarına qayıtma elmidir. Çox dərin bir şeydir. Və mən hələ demirəm ki, bunlar o qədər gözəl işləyiblər ki, bunun bu fiziki tərəflərini sağlamlıq deməkdir, uzun ömürlük deməkdir yoga. Yəni, min illər düşünüblər onun insanlar. Min illər təcrübəsi toplanıbdır.
Ona göre ben şerge parmak arası bakan adamlar gören de anlayabilirim mesela ki abi biraz dikkat edeyim bakın akademiyaların akademiyasıdır şerg. Şerg akademiyaların akademiyasıdır. Mesela ne bileyim Laozi bir eneneden durdu çıkarttısa Hindistan minillerin üst üste toplanması demekti. Sen onu hafife alabilmezsen, hafife alarsan nahkam kalırsın sadece olarak. Ona göre beni gerbe hiç vakti gelebilemedi. Bu da tabiydi de. Mesela tam ki ilmi öğrenenler İngiltere'yi sever, Almanya'yı sever. Çünkü en büyük fizikler oradan çıkıptı. Mesela Ohm oralıdı, ne bileyim, Röntgen oralıdı, Rutherford oralıdı, Newton oralıdı. Yani hamısı oralıdı da bunların. Galileo oralıdı. Avrupa'nı severler şeyler. İlmi öğrenenler. Ama felsefe öğrenenler mütlak Hindistan'ı sevmelidir. Düzdü bu Hindiler bu siyasi anlamda bize düşmendiler. Ermenileri destekliyorlar. Bu da Pakistan söhbetine göre. Çünkü biz ki Pakistan'ı destekliydik. Onlar da mecbur oldular Pakistan'ın dostlarını düşman ilan ettiler. Çok tekebbürlü olublar. Komfort düşkünü olublar. Komfort düşkünü olmasının oldukları sebebinden hayatı yaşayabilmirler. Ve hayat da mecbur olur onların ömrüne kapısını dövmeden dahil olsun çoğu zaman. Kapısını dövmeden sokulsun onun hayatına. Hayatın ümumiyetle kaydası budur. Hayat kapını azacık tıkıldadır. Bazen mehnen vurur pencereni, kapını hissedeyen adamlar için. Onu hissedemeyenler için topla dağıdır onun kapısını ve girir onun hayatına. Hayatta böyle bir hususiyet var. Çünkü hayat her yere dolmalıdır. Ha. Ve o terbiyesizler ki girirsen hayatı var, o aslında Allah'ın lütfüdür onlar için. Onlar onu anlamıyorlar. Çünkü bu konfor düşkünü olmak hayattan perdelenmek şeyimizdi bizim. Bu medeniyet ümumiyetle çok de kalın olmalı diyor. Medeniyet olmalı şüphesiz ki. Ama çok kalın kabuk olmalı diyor. O kalın olan da seni tebiyetten koruyor. O olmayan da çok çetin olur hakikati derkilemek. O biraz zaşita kimi olmalıdır medeniyet. Ama çok kalın olması da şey tehlikeli. Mesela Avrupalılar indi çok kalın bir kabuk yaradıblar. O açıdan onlar tabii doğal olan her şeyi terbiyesizliği kimi değerlendirebilirler. Bir de bu mesela bize deyirler bah siz belasiz pazarda al verirsiniz, ne inirsiniz Azerbaycanlılar. Ay külbaş sen Nizami Gencevi'ni ne zaman okudun? Sen Füzuli'ni, Nesimi'ni okudun mu? Sen Dede Korkut'u, sen bilirsen mi bizim derin katlarımız nedir? Ha, medeniyetin kabuk olması. Ya bu bilinen heygetlerdi. Sadece olarak mesela uşaklar bunu bilmirler de. Çünkü mektepte belki de şimdi bunu bilsen bilinen heygetleri de təqib eleyen adam olmalıdır ki onları toplasın. Başka sen təqib eleyen adam. Təqib eleyen adam alimden daha yaxşıdır. Mesela alim nedir? İndi siz de gideceksiniz üniversitete. Herhalde magistratura ilmi derecede de. Ve size mevzu verecekler. Size diyorlar ki git bunu araştır. Bunu araştırma öğrendiler de. Getir aktual sayılan mevzunu, profesörlerin aktual saydığı mevzunu araştırır. Alim o birçok adamlar sonra özleri aktual mevzunu keşfetmeyi bilmirler. İmitasyon edirlər o aktuallığı. Bu çok büyük bir problemdir. Çünkü araştıran, aktaran şəxsiyyət böyümür. Ha. Ama vaxt aşırı belə bir adamlar yetişir ki, ya bunlar həmişə olublar, həmişə də varlar. O öz həyatını bir torbaya yığır da, mesela araştırır bir şey öğrenir, sonra araştırır başka bir şey öğrenir, sonra araştırır. Yani onun ağrılı yerlerine cevap olarak araştırır onları. Özünün incindiği, onu narahat eleyen şeyler hakkında düşüne düşüne araştırır ve ilim yaranır. Mesela Platon'un ilmi, Sokrat'ın ilmi veya mesela Asif Atan'ın ilmi diyelim ki, Camus'un ilmi. Çünkü bunlar bir torbaya yığırlar araştırdıklarını.
Bir de var ki, bizə məktəblərin təklif elədiyi müəllim tip müəllimlər, onların çoxsunun şəxsi araşdırması yoxdur. Onlar dərs kitablarına baxırlar. Deyirlər, bu problemlər deyəsən maraqlıdır, deyəsən aktualdır. Onlar əzbərləyib uşaqlara danışırlar. Və o, onu çox güman ki, o kitabları yazanlar da elə o tip alimlərdir. Onlar da başqalarının kitablarına baxırlar ki, bu mövzu üzrə aktual problemlər nələdir? Davay bunları tökək kitaba. Uşaqlar da qoy bunu əziyyət çəkib öyrənsinlər universitetdə. Amma tutalım ki, bu cəmiyyət üçün o aktual deyil. Məsələn, mən əminəm ki, bu son illərdə yaşamış azərbaycanlılar üçün ən aktual fəlsəfə mövzusu müharibə olmalıdır. Müharibə, ölüm. Bizim fəlsəfə dərsliklərimizdə bunlardan daha çox yazılmalıdır. Qəhrəmanlıq, savaş, vətənpərvərlik. Yazmışam bir də o sadəliyin dözülməz gözəlliyində Raufla bunları yazdıq. Ona görə ki, indi bunlar lazımdır. Və bu bizim yaşadığımızdır. Mədəniyyət haqqında danışdıqlarım da o da bizim yaşadıqlarımızdır. O da bizim, məsələn, 50 ildə gördüklərimizdir həyatdakı. Biz mədəni adamlar yetişdiririk, mədəniyyəti böyüdürük falan. Sonra bu mədəniyyəti zirvəsinə çıxan adamlar həyatdan uzaq olurlar, təbiilikdən uzaq olurlar. Və mədəniyyət belə çıxır ki, bunların ölümünə səbəb olur. Ölümünə səbəb olur. İnsan kimi. Sonra Konfutsunu oxuyanda mən bunu gördüm, dəhşətə gəldim. Hələ Konfutsu 2500 il əvvəl bunu görmüşdü. Deyirdi ki, kitab adamları kimi dəhşətli, təhlükəli adamlar yoxdur. Deyirdi, insanı kitaba çıxa bilər. Bunu deyirdi. Mətin oxuyun. Amma Konfutsu deyir ki, mətni istifadə edin. Mətni çözə-çözə özünüzü dərk eləməyə çalışın. Mən, məsəl üçün, o tanımadığımız Konfutsu kitabını yazanda bunun örnəyini verməyə çalışdım oxuculara ki, məsələn, hansısa bir mətni oxuyub necə zikr eləmək olar. Mən, məsələn, belə edirəm. Bir örnək verdim. Ki, bunu zikr eləyə-eləyə sən özündə bir idrak prosesini işə sala bilərsən də. Amma sən başlasan bunu öyrənməyə ki, bu bəyənilir bir informasiyadır, bu səni daha da cahil edəcək. Ona görə kitab oxumuş cahillər o qədərdir ki, bütün orta əsrlərdə insanlar... Zikirdən məqsəd nədir? Zikir deyəndə onu davamlı oxumaq, onu əzbərləmək. Zikir sevə-sevə oxumaq və zikir qoxlamaqdır. Məsələn, mən yogaya gidəndə orada bir dəfə bir müəllimimiz maraqlı bir şey elədi bizim üçün, təcrübə elədi. Hər kəsə bir dənə gilas verdi. O deputatlarımızın tapa bilmədiyi gilasdan. Hər kəsə payladı, bir neçə adam artıq yedi oldu. Sonra onlara bir neçə adam verdi. Ləki yemeyin, tələsməyin. Sonra dedi ki, alın o gilası dişlərimizin arasına, ağzımıza. Bir onu yaxşıca dilinizlə yalayın, onun formasını hiss edin o gilasın. Sonra azca onu dişləyin, o biraz suyu ağzınıza geçsin. Hissinməyə çalışın. Bütün hislərinizi oyadın. Oyadın və o kayfını tutun o gilası. Yavaş-yavaş yiyin onu. Mənim yadıma düşdü ki, mən uşaq olanda üzümün qabığını soya-soya necə uzun-uzun yeyirdim onu. Balaca bir üzümün nərəsini, qabığını soyurdum, baxırdım ona gün işığında, sonra yeyirdim. Maalesef yaşlandıqca bu şeylərim itdi məndə. Yəni, basıb yeməyə başladım. Yəni, biz insanlar belə olur, sonra yeyirik, baxmırıq nə yeyirik. Həyatı həqiqətən qulağımıza yeyirik sonra. Başırsan, o sözü deyir, şey, nəyidir, qulağına yiyir. Bax, həyatı qulağımıza yiyir. Bax, bura yiyir əvəzinə, bura yiyir. Və dərk eləmirik. Həqiqətlə sevişmək lazımdır. Qızla sevişən kimi. Yavaş-yavaş.
öpe öpe, koxluya koxluya. Zikir sevişmekti həqiqətən. Hey, oxumağın elə bir səviyyəsidir. Təbii ki, hər kitabı elə sevişə-sevişə oxumaq olmur. Amma şərqdə bu tip kitablar var. Məsələn, müqəddəs kitabların hamısı bu tip kitablardır. Mən sizə Onların deyim ki, mən oxuduğu ədəbiyyatı dillərdə el eləmişəm. Mən sizə bax deyim ki, yəni bax. oxuduğum kitablarla o cür irtibatım yox Bax. olub. Yəni Ona görə o yaşantını az çox yaşamış adamın bir nəsibi var idrakdan. Yəni cümləni ümumiyyətlə mən O sizə bir şey deyim müəllim. proses. Burada sözü elə adam var ki, misal üçün də oxuyan adamdır. Oxuyur, eləyir. İndi mən sizin dediyiniz geniş mənada demirəm. Ama okuyor, mən de o Bulgakov'la ne bileyim tapmadım adında Fransızcası tam da Jojo Moyes diyeyim, kim diyeyim, mənasız bir Bukowski'ni ayıra bilmiş. Yani misal üçün de yani Aynen. o şeyler eləmir veyahut da onun için fərq eləmir, ne bileyim. Ama Çünkü o mədəni olmak için okuyur. O mən unutmur yani. Onun ve o sevgisi yok. elə ya misal üçün ədəbiyyata demirəm lazımdır. Bəlkə ona lazım deyil. Amma ədəbiyyata dərinləşmək var. Məsələn, mən özüm şəxsən, mən uşaq vaxtında oxudum, uşaq misal üçün da elə orta məktəbdən kitab oxudum, oxudum, oxudum. İndi daha az oxuyuram mən sizə deyim. Amma demək olar ki, uzun müddət oxumuşum. Və oxuduqca mən nəyi düşünürəm? Mən sistemli kitab oxumadım müəllim. Amma oxuduqlarım hamısı çörə gördüm ki, sistemli şəkildə mənim üçün bir elə bir ki, tarixə çevrildi. Xronologiya nə mənə tarixə? Yəni xronologiya, məsələn, bilirdim ki, tam da Eşk olsun, eşk. Qarqantua və Pantagruel hansı dövr ədəbiyyata aiddir və yaxud da orada artıq o üslub fərqlərini hiss edə bilirdim ki, ədəbiyyat necə inkişaf edib gəlişir. Məsələn, klassik ədəbiyyatdan modern ədəbiyyata keçid necə, o üsluplar necə irəliləyib inkişaf. Onu mən oturub sistemli oxumamışam. Məsələn, amma oxudum, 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 onlar artıq bir şey sıraya düzüldülər, belə deyim isə. İndi nəyi deyirəm mən? Onun namısı Eşk olsun. o sözə məhəbbətlə bağlıdır. O dərin, ədəbiyyata dərinləşmək. Mən sözə elə bir ki, aşıq olursan da, sözü oxuyursan, yazsın elə bir ki, sevişmə, adam keçir, o da özündən keçirsən belə, o söz səni aparır. Maraqlıdır, amma insan belə bir şey də var ki, müəllim. İndi var, məsələn, elə adamlar var, saxlayır o hissi, qoruya bilir o sözdən zövq almaq, sözdən bihuş olmaq. Amma mənə elə gəlir, məsələn, məndə qalar məncə o zamanda. Keçsə də qalar. Amma o Kalacak, keyimə də olur kalacak, elbet insanda. kalacak. İnsan var ki, ümumiyyətlə şey eləmir. İnsan, misal üçün, axı insan misal böyüdükcə, misal maliyyə problemi olsun, yaşayış filan, belə şeylər insanı uzaqlaşdırır mənəvi şeylərdən. Yəni, Hə, çoxsunu uzaqlaşdırır, amma sənə deyim, əsil aşiqlərin heç birisini uzaqlaşdırmır. Əsil aşiqlərdə az olur təəssüf ki, amma onları heç vaxt uzaqlaşdıramır. Bütün o təsadüfən gələnlər vardı ya. Onların hamısını uzaqlaşır. Bir siz bu Asif Atan ocağında o kadar filozof olmak isteyenler vardı ki, hamısı yığışıp gelmiş. Hiçbirisi kalmadı. Herden teheccüd edenler hara gittiler? Ha, 2-3 addan başka hiç ne kalmadı? Ha, çünkü o heves de güçlü olur da. Bizim ben şey olanda, genç olanda bir kirayede kalırdım. O konşunun uşağı balaca bir uşaq vardı. Mən tarç alanda gəlirdi belə baxırdı deyib mən də bacarıram. Nə bilim birisi rəsm çəkirdi gəldiydi mən də bacarıram. Ümumiyyətlə səmimi şəkildə. Bir dəfə aldım tarı dedim al. Çal. Yəni uşağa bir təcrübə yaşatmaq istədim. Uşaq aldı elinə belə vurdu vurdu vurdu. Sonra gördük yox ses çıxmır yapamır. Böyle baktı sual dolu gözüme. Ya dedim eyb yok da öğreneceksen bunu öğrenmek lazım. Böyle asan olmur da. Ama bak o istek ki var ki mən de istəyirəm. Gözel şiir kulağı asılı ah, mən de istəyirəm. Gözel roman okuyla ah, mən de istəyirəm yazan bundan. Bu heves çok adamda olur. %90. Ama %0 tam onda bir o eşki dağıtmır. Onu üflüye üflüye böyle bir ocağa çevirebilir öz içinde. Hayatı boyda taşıyabilir. Bunu göreceksiniz. Bakın ben bunu ona göre seve seve diyorum ki bunu. Bilirim sizin vaktiniz olacak inşallah da.
bir 30-40 ile müşahede edeceksiniz. O etrafınızda tanıdığınız gençleri, hamsını ki Babel Edebiyat falan kim Mən kalacak? özüm də bilmirəm nə olacaq başıma, nə gələcək, amma yəni ümumiyyətlə deyirəm ki, razıyam sizinlə özüm. Ümumiyyətlə ömür de belə bir şeyler var. Kur'an'da böyle bir ayet var. Deyir, sen üzvü onlardan çevir, sonra dön bir de bak. Çevir, sonra dön bir de bak. Ben bir gün anladım bunu ki, bu çevir diyen de 20-30 il nezarı tutur. Çünkü hakikatin, hansısa balaca bir hakikatin aşkarlanması için azından 20-30 il geçmeli. 20-30 il keçməlidir. Biləsən ki, Ziya Məmmədovun yolu yaxşı yol deyil. Məsəl üçün deyirəm. Zəngin bir məmur olmaq yolunu tutmaq ki, insanlar istəyirdilər onun kimi olsunlar. 20-30 ildən sonra görsən, bu yanlış bir şeymiş. Adil Mir Seyid olmaqsa daha yaxşıymış. Ki, ev eşiği olmayan az qala bomş kimi yaşayan bir insan onun o yazdıkları şiirler yaşayacak. Onun çektiği resimler yaşayacak. O daha mühteşem bir yaşama üsuluymuş. Bunu 20-30 yıl ancak görebilir bir insan. İnsanın bütün problemi odur. Kur'an'da da diyor ki, insanın bütün problemi odur ki o çok teleskendi. O prosesi izleyip sona çek. Çünkü onun ömrü azdı ahı. İnsanın ömrü azdı. Heyget onun ömrüne yerleşmeyecek kadar büyüktü. Ona göre biz tarih başladık öğrenmeye. Tarih ilmini hayata getiren şey oldu ki, hakikatin aşkarlanması bir ömre sığmır. İzlemek için mecbursan tarih perspektifinde bakarsan. Yoksa anlamayacaksan ne doğrudur ne yanlış. Kur'an'da deyir, bir bakın görün sizden evvel yaşayanlar ne ter oldu, Firon ne ter oldu, Musa ne ter oldu. Tarih de aşıramayla başladı. Ve bizi tarihe bakmaya mecbur. Çünkü aşkarlanmır valla 5-6 biri görsen ki cavan uşaqdır bir, yok hep belədir deyirəm ki tamam da bir 40 ildən sonra baxarsa deyib buna bak mənə daşma usuluna bak 40 il yok mənə indi sübut edək ki bu doğrudur mən sənə onu necə sübut edeyim bu dəqiqət ki bu belədir ya hele sən 40 il yaşamalısan axı deyir o bu söhbətdən yayınmaqdır bu mu deyir mübahisədən yayınmaqdır yaxşı argumentasiya deyil ama neyniyim ki bu mübahisə 40 Eləmək ilə olmaz. Haqlısınız. uzanmalıdır. Bax, size bir şey deyim. Ha, bu bilmem okumusuz mu? Onu ağlıma geldi deyip. Puşkin'in bir eseri var, Okumamışım yok. Ateş. Bilirəm ama okumamışım. Adım bilirim. Ha, onu okuyun onu. Güzel bir şeydi. Orada iki tane duelant olur asker. Duele çıkırlar. Birisi vurur ateşi. Neyse yaralayır ya yan geçir. O birisi daha yaxşıdır. O istiyor onu vursun, görsün ki, görür ki bu birisi şapkasına gilas doldurup gilas yiye yiye gözlüyor. Divur. Yani ben ölümden korkmuram. O da diyor tamam benim ateşim kalır. Başka bak ben atacağım. Din ne zaman istiyorsan gel. Ben mi? Gözlüyor. 5-10 yıl geçir. Bu adam evlenir. Toy gününde gelir ki benim ateşim kalmıştı. İstiyorum buram. Ne dersen. Görür ki adam korkmaya başlıyor, esir, titriyir. Başa düşürsen ölmek istemir. Ben hani o cesaretli, pafigist oğlan ki hiç ne veycine dövdü onun. Yani bazı söhbetleri ister istemez zamana yaymak lazım olur ki uzun müddete ki o söhbet orada bitsin. Ve biz çok indi başlayan söhbet, mesela biz indi bu değerli seninle söhbet başlamışız. Bu söhbet tamamlanacak bir 30 ilden sonra mesela. Necə tamamlanacak? 30 ildən sonra nəsə yadda o düşürsün, deyirsən, aa, rəhmətli belə bir şey deyirdi, axası bu bununla bağlıymış. Çünki mənim özümdə də belə olubdu. Bir çox söhbətləri indi eləyirsən, mənası 30-40 ildən sonra Razıyam çatır. sizinlə. Bax, o deyirsə 20-30 il. Müəllim, deməli sizə bir şey deyim. Amma peşmanlıq hissi var. Bax, indi bu həm də o demək ki, insan peşman ola bilər. Peşmanlıq hissi əslində qalsa, mahiyyət daşımır deyə düşünürəm. Nəyə görə? Yəni, bax, mən fikirləşirəm ki, mənim 28 yaşım var. Mən fikirləşirəm ki, keşke bak 22 yaşımda mən ait salsa. Üniversitet dövründə mən oxumadım. Yəni, üniversitet dövrünü çox belə rahat yaşamışam ki, yəni, beylənmişəm belə deyim. Oxumuşam, iki tane de bir oxumuşam, ama belə
təhsil, iş, bu işte. Yəni ədəbiyyat Nerede oxumuşam. okumuşsan? Oxuma zövq almaq üçün ədəbiyyat oxumuşam. O işlərlə Ha. məşğul olmuşam. Amma gələcəyə baxmaq və uzaq görənliyim alınmayıb, aslında deyim. Yəni ki daha çox ədəbiyyat zat məlumiyyəti çox yoldan çıxartdı. Nə deyirəm indi bəhanələri bir kənara qoyaq. Müəllim, deməli indi deyirəm ki, indi mən indi magistratura oxumaq istəyirəm. 28 yaşıma çatmışam. Yəni mən bu universitet qutaranda eləyə bilərdim. Daha tez eləyə bilərdim. Mənim yaşımda çıxanlar var. Mənim qardaşım yəni 2011-də gedib Hollandiyada yaşayır. Adam, yəni dostlarımdan var gedib Almaniyada yaşayır. Nəyi demək istəyirəm? Daha tez açıldılar. Daha beyinləri daha yaxşı işləyir. Bilmirəm, mənlə bağlıdır. Müəllim, indi nəyi deyirəm? Mən ama, yəni o bizim 22 yaşlı müşfiqi yəni dəyişə bilmərəm mən. Onun yeri xeyri yoxdur. Yəni o adam beyin tutulursa, oradakı beyin o atsa bilmirəm. Mən indi satmışam və indi mənə yavaş yavaş çatır ki, bax belə eləmək olar, belə eləmək olar, belə bir iş keçən. Eşk olsun, Yəni onu eşk anlamaq olsun, olmuş. eşk O olsun. biraz adamdan az. Peşmançılığın anlamı yoktu. Sen arı kimisen, topluysan oradan buradan şeyleri, tozları, sonra onu hayat balına çevirirsen, o prosesualdı, zaman alır. Mesela 22 yaşında tutalım gideydin, şeye ne götürüp geleceydin Avrupa'dan? Ama indiki gözlerinden, indiki yüreğinden, indiki hissiyatından senin teessüratların daha derin, daha dolgun olacak. Ümumiyetle bu hayat öyle bir şeydi ki burada peşman olan ancak ahmaktı. Burada her şey tecrübedi. Bu bir istikamete giden çok keyifli bir yoldu. Ve hatta istesen bile azabilmezsen ha bu da var. Ben bunu bir defa derk eleyende o kadar hoşuma geldi. Tesevvür et ki sen ele bir oxsan ki yaydan, ele bir yaydan çıkmışsan ki sen hedefe düşmeyebilmezsen. Senin bütün azgınlıkların da seni hedefe aparan yollardı. Azgınlık diyen bir şey var. Tabii kimse azdı gitti. Ama o azgınlık onun için zaruridir. O onları görmelidir. O onları görmese hakikatin değerini nece bilecek? Mesela bir tike çöreğin bal olduğunu anlamak için o gerek aç kalsın. Mehrumiyet yaşasın ki o bir tike sade çöreğin bal tadında, nakıllarımızda var bunu defalarca danışırlar. Adi bir sade çöreğin. Yani hayatın nimetleri de belədir. Eğer kimse azgınlık yaşayırsa o tecrübe için baş vurdu oraya. O tecrübe için yolun yanına keçdi. O biri uzun yola keçdi. O uzun yolda onun toplayacakları var. O indi kompüter oyunları var. Böyle gelir topluya topluya. Mesela brilyantlar topluya topluya gelirler ha. Valla hatta cinayetkarların yolları da kızıl toplamak içindi. Onlar harfi manada kızıl uğruyorlar. Onlar meneviyat kızılı topluyorlar orada aslında. Ki gedim anlayayım ki neyi elemek lazım değil. Onu çok yakışı anlayayım. Gel kal olan da bunu bilmiş. Mesela insana deyirsen ki yapma bunu, yapma bunu, yapma bunu, yapmak istiyor. Yapmak istiyor. O görmelidir ki bu pis şeydi. O onu yaşamış. Bütün o Adem ve Havva söhbeti ki var edir o. Allah deyir yapma bunu. Adem onsuz da gelir onu yapar. Sonra da bütün işin eybeceriyi ona aşikar olur. Utanır ve Allah onu kovur şeyden, cennetten. Bu ideya bir simvol olarak çok universal bir her taraftan bu şeyi Pritchard'ı çözmeye olur. Bir tarafı da budur ki bizim dramamız budur da biz tecrübede öğrenmeliyiz hakikati. Biz böyle bir kapasitede. Biz başkasının ağlıyla ağlı olan varız. Ve inanın ki dünyada müşfik şükürlüğünün bir yönü bizim adlarımız, soyadlarımız okşardı. Ama bizim yollarımız farklıydı. Tutalım indi bu noktada bu anda kesişmişiz söhbet edilir. Ama bizim yollarımız farklıydı. Ve her birimizin yolu için biz özümüz doğulmuşuz. Sizin mesela gideceğiniz yolu sizden başka hiç kim gel. Siz o yolun alimisiniz. O yolda başka hiç kimse yoktu onsuz da. Ona göre ne hiç kim sizden kabağa düşebilmez, ne hiç kim sizden geri kalabilmez. Sizin yolunuz, sizin yolunuzdur. Kimse başkası yalnızdan geçir, onun da yolu başkadır.
Ben genç olan da fikirleştirdim. Bir de okudum ki 22 yaşında ediyorsun 2 yaşında. Diyesin 22'de. Şey Marx doktor olmuştu. Dedim buna bak gören ben ne yaşımda doktor olacağım. Zaman şahidim böyle düşünmüştüm. Ama herkesin yolu çok farklıydı. Herkesin yolu çok individualdı her bir insanın. Ve sen hiç kimden yarışmalı falan dövsen. İndi biraz pis zamana deyip bizi yarışa sokuplar. Bu büyük bir çaşkınlık yaratır hem de. Bu çaşkınlığı def etmek de her oğlun işi değil. Aa komşu 28 yaşın oldu hele indi mi geldi sen okumağa diğerler sana. Ama ki ben 28 yaşında okuduğum senin 20 yaşında okuduğundan neydi de öyle akı. Biz aynı mekanda olsak da biz farklı meyveleri yiyirik. Biz aynı masanın arkasında olsak da bizim yediğimiz meyvelerin tadı bile farklıydı. Aynı piştaxtadan alınıp gelen meyveler olsa da. Ben ayrı tatta meyve yiyeceğim. Sana bayağı kilası gibi sal çektim ha. O açıdan biz paralel mekanlarda mevcuduk. Haradası aynı mekanda görünen olsak da. Ama böyle ünsiyet vardı. Dünyada da ünsiyetten güzel hiç şey yoktu. Ünsiyetten lezzetli, Azim şahit. Siz Beyler sağ olun. çok sağ ol. Siz Bugün sağ olun. biraz sohbet elerdik dedim. Yok Biraz yok. pis Gör oldum ne kadar sen danıştık. 54 danışabilmedim. dakika danıştık. Bir saat danışmışız.